Realdasız, haber verdiğimiz kimi öten gün leysan yağışları Xaçmaz rayonunda ciddi fesatlar yaradıb. Bir qədər əvvəl biz sizə Xaçmazın kəndlərinə leysan yağışının vurduğu ziyanlar haqqında məlumat verdi. Hazırda Xaçmaz şəhəri ərazisindəyik. Gördüyümüz kimi arxa fonda da görürsüz. Dünən yağan leysan yağışları hətta şəhərin bir neçə hissəsində hasarları belə uçurub. Eyni zamanda elektrik enerjisindən bağlı problem hələ də qalmaqdadır. Bütün bu baş vermiş leysanın vurduğu ziyan haqqında bizə məlumatı Xaçmaz rayon Fövqəladə Hallar Komissiyasının sədri Bəxtiyar Osmanov verəcək. Bəxtiyar müəllim, bir daha xoş gördük. İstərdi ötən gündən hal-hazır ki vaxta qədər təbii ki komissiya işləyir. Nə qədər ziyan dəyib, nə qədər evə ziyanda, təsərrüfatlara, ümumiyyətlə elektrik enerjisindən bağlı vəziyyət nə yerdədir? Bu haqda məlumat verərik. Hal-hazırda rayon Fövqəladə Hallar Komissiyası tərəfindən evlərə dəymiş ziyan araşdırılır. Bugünə olan 859 qaynar xəttə vətəndaş müraciət olunub. 300-ə yaxın evlərdə sel sularının çıxarılmasından bağlı tədbirlər Xaçmaz Regional Mərkəzinin, Fövqəladə Hallar Nazirliyinin Regional Mərkəzinin əməkdaşlarından bir yerdə həyata keçirilib. Bugünə haradasa dəqiq olmasa da mən sizə təxminən rəqəm deyə bilərəm. 150-yə yaxın vətəndaşa, vətəndaşın evinə ziyan deyib. İlkin hesablamadır. İlkin hesablamadır və davam edir. Komissiya öz işini davam elətdirir. Dəqiq rəqəmi biz bir gündən sonra, iki gündən sonra mətbuata çatdıra bilərik. Elektrik enerjisindən bağlı vəziyyət necədir? Elektrik enerjisindən bağlı dünəndən məlum olduğu kimi saat 5 radələrindən elektrik enerjisi Xaçmazda, demək olar ki, rayonun 80-90%-ında elektrik enerjisi məhdudiyyətlə verilmişdir. Bugünün özündə də həmən o problemin aradan qaldırılması üçün Azərişığın Regional İdarəsinin əməkdaşları tərəfindən tədbirlər həyata keçirilir. Təxminən müəyyən hissələrə verilib, yoxsa? Təxminən bugün rayonun artıq demək olar ki 50-60% elektrik enerjisindən təmin olunur. Yerdə qalan elektrik enerjisinin güc transformatorlarında yaranmış problemlərlə əlaqədar olaraq tədbirlər həyata keçirilir ki, həmən ərazilər də elektrik enerjisindən təmin olunsun. Təşəkkür edirik. Hazırda Xaçmaz şəhərində xoşbəxtlikdən artıq yağış dayanıb, sadəcə çiskin var. Bu isə o deməkdir ki, artıq təbii fəlakətin miqyası, artıq genişlənmə qorxusu yoxdur. Biz çəkilişlərimizi davam etdiririk. Odur ki, realda qalın, ən son məlumatlardan xəbərdar olun.